Salam əziz dostlar, bugün axır ki hərbi xidmətdən döndü bizim dostumuz, qardaşımız Vadim Eyvazoğlu. Biz illərdir dostuq, tanışıq. Bu 2-ci Qarabağ döyüşlərində doğrudan da qəhrəmanlıq göstərərək, erməniləri məhv edərək, mən bilirəm ki, o qələbə ilə evə dönmək həsrətində olan insanlar hissi necə olur və bizim şəhidlərimizə Allah rəhmət eləsin, onların qanı bahasına bizim belə döyüşçülərin əzmlə döyüşü nümayiş etdirərək bu qələbənin tamını hiss edib evə qayıtmaq tam başqa hisslərdir. Doğrudan da özü də peşəkar videoqrafdır, fotoqrafdır, həm də ki peşəkar döyüşçüdür. Mən doğrudan da sənin oğullarına çox sevindirəm, qardaşım. Cənab Prezidentimiz tərəfindən 2-ci Qarabağ müharibəsində qəhrəmancasına vuruşduğuna görə 2 dənə medalın tərtif olunub. Doğrudan mən çox sevirəm. Əvvəl sən mənə deyirdin ki, mən sənə fəxr edirəm. İndi mən sənə deyirəm ki, sənə fəxr edirəm. Sağ ol, qardaş. Sənə uğurlar arzulayıram bütün işlərində, bir dost kimi, qardaş kimi, mən də sənin yanındayam. Sənin səhifəndə də, sənin nə proyektlərin varsa, Allah doğrudan sənə güc-qüvvət versin ki, onları həyata keçirəsən. Mənim əlimdən gələn varsa, mən dostum kimi, qardaşım kimi yanındayam. Sənə uğurlar arzulayıram. Bir sənin də ürək sözləri eşitmək istəyərdim. Sağ ol, qardaşım. Allah razı olsun. Sən həqiqətən də biz də səninlə fəxr edirik. Qəhrəmanımızsan. Dediyim kimi, biz dağlar üzərində müharibə şəraitində erməniləri məhv eləmişik. Sən döşək üzərində erməniləri məhv eləmişsən. Biz də səninlə qürur duyuruq. İnşallah gələcək yarışlarında, olimpiyadada uğurlar gözləyirik, qardaşım. İnşallah. Belə. Bir sözlə, yeni uğurlara, yeni inkişaflara doğru davam edir. Cənab Prezidentimizin dəmir yumruq. Yəni biz dəmir yumruq kimi fərq eləmir hansı rayon, hansı kənd, hansı şəhər. Biz hamımız dəmir yumruq kimi birləşməliyik və bizim gücümüzü bütün dünya gördü bu gündə. Bizim ölkəmizə, xalqımıza uğurlar arzulayıram və yeni qələbələrə doğru davam. Qarabağ Azərbaycandır. 100%.